Miting aprelin 6-sı hansı tələblərlə keçirilir və siz nələrə qərar vermisiniz? Sevinç xanım, əvvəla 19 yanvar mitinqi xeyli iş gördü. Azərbaycan hakimiyyətinin nəhayət diqqətini ölkənin yığılıb qalmış sosial problemlərinə cəlb etdi. İlham Əliyev bir neçə sərəncam imzaladı. Bütövlükdə bu sərəncamlar təqribən 2 milyard manata qədər sosial proqramların maliyyələşdirilməsini nəzərdə tutdu. Amma bu, ölkəmizin, xalqımızın tələblərinin, ehtiyaclarının yanında olduqca kiçik bir rəqəm idi. Çox cüzi güzəştlər idi Azərbaycan xalqına. Ona görə də hesab edirik ki, İlham Əliyevin 19 yanvardan sonra verdiyi sərəncamlar Azərbaycan xalqının heç bir təbəqəsinin problemini həll etməyib. Nə minimum əmək haqqı ilə bağlı, nə pensiya ilə bağlı, nə əlillərə, Qarabağ qazilərinə müavinətlərin qismən 30-40 manat artırılması ilə bağlı, nə də başqa sərəncamlar, hətta deməli, devalvasiyadan sonra kreditlərin ödənilməsi ilə bağlı, problemli kreditlərin ödənilməsi ilə bağlı sərəncam da yetərli olmayıb. Azərbaycan xalqı bu sərəncamlardan narazıdır və ona görə də 19 yanvardan bu günə qədər xalqımızın miting tələbi israrla davam edir. Azərbaycan iqtidarı yanvar ayının 26-sında, fevral ayının 23-ündə, mart ayının 2-sində Milli Şuranın təyin etdiyi mitinglərə yox deyib. Biz belə başa düşdük bunu ki, 19 yanvardan sonra meydanda gördükləri o xalq izdihamından qorxuya düşüblər. Sosial şəbəkələrdəki növbəti mitinglərə, kütləvi çağırışdan qorxuya düşüblər ki, daha böyük mitinglər olacaq. Ona görə də mitinglərə razılıq verməyiblər. Amma ötən aylarda prinsip etibarilə qorxuları çıxmalıdır hesabla. Artıq 3-cü aydır 19 yanvardan keçir. Bu müddət ərzində hökumət özünə gəlməlidir. Nə vaxta qədər qadağalar şəraitində yaşayacaq. Bugün dünyada demək olar ki, artıq Azərbaycanla müqayisə eləməyə də ölkə qalmayıb. Ən qeyri-demokratik ölkələrdə belə sərbəst toplaşma azadlığı təmin olunur. Bu günlər dünyanın heç ağla gəlməyən elə ölkələrində demokratik dəyişikliklər baş verir ki, bütün bunların müqabilində Azərbaycanın Avropa Birliyi ilə strateji tərəfdaşlıq sazişi imzalayan Azərbaycanın özünü Şimali Koreya tipli qapalı bir ölkə çevirməsi mümkün deyil. Beləliklə, hökumət nəhayət aprel ayının 6-sında mitingə razılıq verməlidir. Bizim tələblərimiz isə əvvəllərdə olduğu kimi sosial və siyasi tələblərin qarışığıdır. Əvvəla, biz siyasi məhbus probleminin sona qədər həll olunmasını tələb edirik. Bəli, bizim birgə mübarizəmizlə, ilk növbədə xalqımızın səyləri ilə İlham Əliyev bu problemin olduğunu etiraf elədi və 51 nəfər siyasi məhbusun azad edilməsi ilə bağlı həbs sərəncamı oldu. Amma hələ də, deməli, həbsxanalarda 100-ə yaxın siyasi məhbus qalır. Və təkcə Xalq Cəbhəsi Partiyasının 9 nəfər funksioneri siyasi məhbus olaraq qalır. Aralarında Xalq Cəbhəsi sədrinin müavini də, rəis heyətinin üzvləri də olmaqla. Qarabağ qaziləri məhbusda, məhbəsdə qalırlar. İnanclı insanların böyük bir hissəsi, mütləq əksəriyyəti həbsdə qalırlar. Digər ictimai-siyasi fəallar da var həbsdə. Ona görə də siyasi məhbusların azad olunması tələbimiz yenə də qalır qüvvəsində. Biz əlbəttə ki, 19 yanvarda olduğu kimi Azərbaycandan oğurlanıb, ofşorlara daşınmış 10 milyardlarla dolların Azərbaycana qaytarılmasını, korrupsiya pullarının geri qaytarılmasını tələb edirik və eləyəcəyik. Biz bu tələbimizdən vaz keçməyəcəyik. Məhz indi bir daha aydın oldu ki, ölkənin indi resursları qalmayıb Azərbaycanda sosial proqramları həyata keçirməyə. O resurslar hamısı ölkədən oğurlanaraq aparılıb. Biz həmin oğurlanmış pulları tələb edirik. Biz Azərbaycan cəmiyyətinin tələblərini ümumiləşdirərək, bu miting üçün iki əlavə sosial tələb irəli sürmüşük. Rəsmi müraciətimizdə biz nəzərdə tuturuq uşaq pullarının təmin olunmasını, bərpasını. 2006-cı ildən Azərbaycan hakimiyyəti o vaxta qədər verdiyi o qəpik quruş uşaq pullarını rəsmən ləğv edib, güya ki, az təminatlı ailələrə sosial müavinət proqramı çərçivəsində bunu bəhanə edərək, mütəmadi uşaq pullarını ləğv ediblər. Biz mütəmadi olaraq uşaq pulları verilməsinə yenidən qayıdılmasını tələb edirik. Bu bizim əsas sosial tələblərimizdən biridir. Və nəhayət, biz indiyə qədər mülkiyyət sənədi olmayan, el arasında kupçası olmayan, deməli evlərin
sənədləşdirilməsini tələb edirik. Bilirəm ki, Azərbaycan iqtidarı da növbəti dəfə ümid verib ki, güya bu işi görəcəklər. Amma mən bizim hörmətli tamaşaçılarımızın yadına salmaq istəyirəm ki, əvvəla siz tək deyilsiniz. Bu problemi yaşayan insanlar bilirsiniz nə qədərdilər? 700 min ailə. Bu Azərbaycan əhalisinin çox əhəmiyyətli bir hissəsidir. 700 min ailə rəsmi dövlət mülkiyyət sənədi olmayan evlərdə yaşayır. Onların mülkiyyətinə heç bir təminat yoxdur və 2011-ci ildə Ərəb baharı başlayanda İlham Əliyev o vaxt həyəcanlanıb vəd eləmişdi ki, bir neçə ayın ərzində həmin evlərin sənədləri verilsin. İndi 2011-ci ilin yazından nə qədər vaxt keçib? Hesablayın. Deməli, bu müddətin ərzində, bu 8 ilin ərzində Azərbaycanın dövlət başçısının sərəncamı yerinə yetirilməyib. Eşitməyiblərmi onu? İlham Əliyevin yadına mı düşməyib? Xeyr. Həmin o 100 minlərlə ailəni asılı vəziyyətdə saxlayırlar. Onları hər zaman qəsdən mülkiyyət sənədlərini vermirlər və o ailələrin hər zaman bir zəifi olsun, hər zaman təhdid edəsin yerli sahə müvəkkili, icra hakimiyyəti, bulduzuru gətirərik, qanunsuz evini başına uçurdarıq, heç nə ala bilməzsən. Bu şəkildə insanları qorxuda saxlamaq istəyirlər. İndi siz təsəvvür edin, təkcə razılıqsız, belə deyək, tikilmiş məhlə evlərindən söhbət getmir ki, bugün artıq rəsmən özləri bəyan edirlər ki, 350 min nəfərə qədər yeni tikilmiş binalardakı mənzillərin də sənədləri yoxdur. Yeni tikilmiş binalarda mənzillərin niyə sənəd olmasın axı? Niyə görə? Bunu kim verməlidir? Əlbəttə ki, Azərbaycan hakimiyyəti. Niyə verməyiblər indiyə qədər? Hansı hökumət məsuliyyət daşıyır? Biz idikmi iqtidarda? Bizimdir yaratmaz siyasətimizin nəticəsimi olub bu? Əlbəttə, özləri olublar. Bəs niyə eləməyiblər? Xalqı incitmək və asılı salmaqdan ötürü. Xalqı incidirlər. Bax, eynən siyasi məhbus məsələsində olduğu kimi. El arasında çox populyar bir misal var. Yetimin papağını alıb özünə qaytarmaq və onu sevindirmək. Deməli, xalqa məxsus olan hüquqları, mülkiyyəti əlindən alırlar və sonra minnətlə, əziyyətlə onu qaytarmağa çalışırlar. Beləliklə, bizim növbəti sosial tələbimiz həmin indiyə qədər mülkiyyət sənədi verilməmiş bütün evlərin və mənzillərin sənədləşdirilməsinin ən qısa müddətdə sənədləşdirilməsinin təmin edilməsidir. Bizim əlbəttə ki, digər sosial tələblərimiz də var. Ancaq biz rəsmi Bakı Şəhər İcra Hakimiyyətinə bu tələbləri irəli sürmüşük. Bütün tələbləri eyni vaxtda irəli sürmək fikrində deyilik. Amma biz hökumətin nəzərinə başqa sosial problemlərdə çatdıracağıq. O cümlədən sizin proqramınızda da indi imkan düşdükcə biz digər sosial problemlərdən də danışacağıq. Əli bəy, amma eyni zamanda bildiyimə görə bu aksiyada həm də siyasi tələblər olacaq və biz əvvəlki verilişimizdə sizinlə müzakirə etmişdik ki, 2019-cu il siz Azərbaycanda seçki islahatlarını tələb etmək və bu sahədə əhalinin maarifləndirilməsi sahəsində 2019 sizin üçün seçki islahatı ili idi. Ya, xatırlayıram ki, ötən ilin sonunda etdiyimiz bir verilişdə. Bu baxımdan 6 aprel mitingində bu tələblər sırasında olacaq mı? Bəli, Sevinç xanım, bunu biz siyasi islahatların başlanğıcı kimi görürük. Bilirsiniz, seçki siyasi islahatların lap əlifbasıdır. Seçki olmayan cəmiyyətdə başqa nə olacaq ki, qanun aliliyi, hakimiyyət bölgüsü, hakimiyyətin mərkəzdən digər qollara paylanması, bunların heç biri seçki institutu formalaşmadan mümkün deyil. Ona görə də biz artıq seçki islahatını 6 aprel mitinginin tələbləri sırasına daxil etmişik və biz təkcə sosial tələblərlə deyil, paralel olaraq siyasi tələblərlə də çıxış eləyəcəyik, seçki məcəlləsinə dəyişikliklərin edilməsini tələb eləyəcəyik. İlk növbədə bu nəzərdə tutur seçki komissiyalarının tərkibinin yenidən formalaşdırılmasını. Bilirsiniz, indiki seçki komissiyaları, başda Məzahir Pənahov olmaqla, Mərkəzi Seçki Komissiyası, Dairə Seçki Komissiyaları, Məntəqə Seçki Komissiyaları, Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarında belə təsbit olunub ki, onlarla seçki prosesini saxtalaşdırıblar. Onlarla dairədə saxtalaşdırma ilə bağlı qitənin ən mötəbər məhkəməsinin qərarı var. Konkret olaraq həmin bu komissiyalarla bağlı qərarlar var. Ona görə də həmin komissiyalar dəyişilməlidir. Bu seçki komissiyaları ilə Azərbaycanda normal, demokratik seçki keçirmək illüziyadır. Bu cəmiyyətə bir siqnal olmalıdır. Heç olmasa Azərbaycan hakimiyyətinin fərqli bir seçki keçirmək niyyəti
heç olmasa ağlının ucunda da yaranarsa, indi hələlik yoxdur o niyyət, o başlamalıdır seçki komissiyasının tərkibinin dəyişdirilməsindən. Seçki məcəlləsində başqa dəyişikliklər də edilməlidir. Namizədlərin qeydə alınması ilə bağlı prosedurlar sadələşdirilməlidir. Təşviqat və təbliğat üçün imkanlar artırılmalı və bərabərliyi təmin edilməlidir. Seçkilərin monitoring imkanları yaradılmalıdır. Seçki müşahidəçilik institutunun imkanları artırılmalıdır. Və seçkilərdən şikayət mexanizmləri, həmin o apellyasiya imkanları təkmilləşdirilməlidir. Yəni biz nə istəyirik hökumətdən? Seçkini saxtalaşdırmaq. Və seçkini saxtalaşdırmaq iki hissədən ibarətdir. Biri hüquqi yolla, qanunların qeyri-demokratik mahiyyətindən istifadə edərək saxtalaşdırmaq. İkincisi isə de facto qanunlara ümumiyyətlə heç fikir vermədən nə yazılmağından asılı olmayaraq saxtalaşdırmaq. İndi biz başa düşürük ki, əlbəttə ki, təkcə qanunları yaxşılaşdırmaq çarə deyil. Biz faktiki vəziyyəti də yaxşılaşdırmaq üçün çalışacağıq. O cümlədən media azadlığının təmin olunması, xarici müşahidəçilərin seçki prosesinə cəlb edilməsi, yerli müşahidəçilik institutuna şəraitin yaradılması, Azərbaycanda normal seçki debatlarının təşkil olunması, ölkədə sərbəst toplaşma azadlığının və rəqabət mühitinin təmin olunması, Bakıda və regionlarda mitinglərin keçirilməsinə imkan yaradılması. Bunlar olmadan seçki ola bilməz. Seçki olmadan siyasi silahatlardan söhbət gedə bilməz. Ona görə də bizim ən vacib tələblərimizdən biri, əlbəttə ki, seçki silahatıdır və biz artıq 6 aprel mitingindən başlayaraq gündəmimizdə daimi olaraq seçki islahatını saxlayacağıq. Əlbəttə, biz ümid edirik ki, siyasi məhbusla bağlı problem, o cümlədən uşaq pulları ilə bağlı problem tezliklə öz həllini tapa bilər və biz onu uzun müddətli şəkildə gündəmimizdə saxlamaya bilərik. Amma hesab edirəm ki, seçki islahatı hələ xeyli vaxt aparacaq. O cümlədən həll olunacaq o sosial problemlərin yerinə yenisi də gələcək. Mən ümidvaram ki, həm uşaq pulu ilə bağlı, həm bu mülkiyyət sənədi olmayan evlərin, mənzillərin rəsmiləşdirilməsi ilə bağlı tələbimiz çox real tələblərdir və xalq tərəfindən ciddi dəstəklənəcək. Mən həm vətənlərimizi bu tələbləri hamılıqla dəstəkləməyə çağırıram. Yeri gəlmişkən, bilməlidir bizim həm vətənlərimiz ki, bizim mitinglərə necə hazırlaşdığımız, bizim mitinglərin qarşısında qoyduğumuz tələblərə xalqımızın necə dəstək verməsi çox ciddi şəkildə hökumət tərəfindən monitoring edilir. Biz hamılıqla ayaqda olanda bizimlə hesablaşırlar. Biz sakitləşəndə, olanlarla kifayətlənəndə artıq onlar da əllərini yelləyib öz gündəmlərinə qayıdırlar.